Kulağı susuyor da. Bu güzel günde bize gör neçə mehman gelmiş. Saralan güllere de taşlara da can gelmiş. Başta hürmetli qafar bir güzel aksaqqalımız. Şairə Leyla xanım, xatirə sultan gelmiş. Hoş gəlir Xanəli baba, ən qozaman şairimiz. Eləmiş niyyətinə, əhdinə peyman gəlmiş. Ağamir seyyidimiz 60'ı vurdu başa. Ömrünün bahçasına bir yeni dövran gelmiş. Qorxmazın qorxusu yok. Zəngilər mütləq gələcək. Lənkəranda ne kadar məclisə əl-an gelmiş. 70'e yetmeye amada ziyafet Yahya. 70'e yetmeye amada ziyafet Yahya. Deymeyim xatrimize. Eyleyim imkan gelmiş. Bu güzel məclisime şahmatın idraki gelir. Tüm Muhammed'den ona tacili ferman gelmiş. Aramızda çok halim, sade, güzel Qazalxan kişi var. Haksevar Ahmet adında güzel insan gelmiş. Çocukların dilinin əzbəri Eyyub Türkay. Çocukların dilinin əzbəri Eyyub Türkay. Yenə də şəndi bugün könlü firavan gəlmiş. Xaloğlu Bəhrəmi də görməyə şad oldu könül. Çalışır Bəhri Xəzərdə, bura oradan gəlmiş. Bir də bir qardaş oğlu var, Ziya Dilsuzdur adı. Məmmədin məclisinə bir subay oğlan gəldi. Bu mənim sizə xoş gəldim. Bura.